Bugün Şuşa şəhərinə növbəti köç yola salınıb. Bu dəfə 57 nəfərdən ibarət 15 ailə doğma yurduna qayıdıb. Respublikanın müxtəlif ərazilərində yataqxana, sanatoriya, pionir düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşan ailələr Qaradağ rayonundan yola düşüb. Bununla da indiyədək Şuşada 406 sakinin daimi məskunlaşması təmin edilib. Mən oradan çıxanda 39 yaşım var idi, indi 71 yaşın içindəyəm. Şuşadan 3 uşaqla çıxmışdım, indi nəvəmlə gedirəm. Nəvəm evlənib, ev verifə gedirəm Şuşaya. Bugün gedirik orada yığışmağa. İndi hələ mənim oğlum da, özüm də sonra köçəcək də. İndi nəvəmi aparıram mən. 92-ci ildə Şuşanı tərk eləmişik, bir məktəbli kimi tərk eləmişəm, indi bir müəllim kimi ora qayıdıram. Çox sevinirəm. Bizim üçün həddindən artıq sevindirici bir haldır. Biz Şuşamızı dirçəldəcəyik, quracağıq. İnşallah daha da gözəl edəcəyik. Düşmənlər bir daha ayağını basmayacaq bizim o gözəl torpaqlarımıza. Və Şuşa cəmaatı ürək açıqlığı ilə, sevinc içində inşallah ki, bundan sonra həyatımızı orada davam etdirəcək. İkindən çox deyil oradayam, Şuşada işləyirəm. Yəni, əsas o üçün vətənimizdir, torpağımızdır. Yenə deyirəm, Allah qəni-qəni rəhmət eləsin şəhidlərimizə üçün. Bugünkü gündə bəli, onların səbəbinə görə biz ata-baba yurdumuza qayıtmışıq.